Salam kanal için efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycanda bir neçə aksizli malların dərəcələri artırılır. Bununla bağlı vergi məcəlləsinə dəyişiklik layihəsi parlamentin bugün keçirilən plenar iclasında birinci oxunuşda müzakirəyə çıxarılıb. Dəyişikliklə sigarillanın, yəni nazik sigarların 1000 ədədinə aksiz dərəcələri 31 manatdan 43 manata, tütündən hazırlanan sigaretlər və onun əvəz edicilərinin 1000 ədədinə 31 manatdan 35 manata, elektron sigaretlər üçün maye hər litrinə 20 manatdan 220 manata kaldırılır. Məcəlləyə dəyişiklik layihəsi müzakirələrdən sonra səs verməyə çıxarılaraq birinci oxunuşda qəbul edilib. Şəhid ailələri üçün yeni imtiyazlar müəyyən edilib. Milli Məclisin bugün keçirilən plenar iclasında məşğulluq haqqında qanununa dəyişikliyə əsasən, sosial müdafiəyə xüsusi ehtiyacı olan və işə düzəlməkdə çətinlik çəkən şəxslərin dairəsinə şəhid ailəsinin üzvləri də aid edilib. Bundan sonra peşə hazırlığının, işsiz şəxslərin özünə məşğulluğunun və sosial iş yerlərinin təşkili zamanı şəhid ailələrinin üzvlərinə də digər həssas qruplarla birlikdə üstünlük veriləcək. Bununla yanaşı dəyişikliyə əsasən, sosial müdafiəyə ehtiyacı olan qrup kimi 5%-lik növbədən kənar işə götürülmə kvotası şəhid ailələrinin üzvlərinə də şamil ediləcək. Füzuli rayonunun işğal altında olunmuş aşağı Seyid Əhmədli kəndində düşmənin bastırdığı minalar aşkarlanıb. Bununla bağlı Azərbaycan Respublikası ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentlik məlumat yayıb. Məlumatda deyilir ki, Ermənistan ordusu Füzuli rayonunun işğal altında olmuş aşağı Seyid Əhmədli kəndində Ermənistan istehsalı olan piyada əleyhinə minalardan istifadə edərək sistemsiz mina sahələrinə bir çox üçlü və dörtlü minalar bastırıb. Azərbaycan tərəfi ermənilərin cəsəd axtarış işlərinə qadağa qoyub, bu barədə hərbi ekspert Ədalət Verziyev məlumat verib. O bildirib ki, bu ermənilərin Azərbaycan cəsədlərinin axtarışı ilə əlaqədar fəaliyyətlərində baş verən xoşa gəlməz bir hal ilə bağlıdır. Stat. Biz əvvəllər də ermənilərin cəsədlərinin axtarış ilə əlaqədar fəaliyyətlərinə qadağa qoymuşuq. Bu qadağalar bir dəfə 20 yanvarda, ikinci dəfə isə Azərbaycan Prezidentinin Şuşaya səfəri zamanı baş verib. Lakin hazırda baş verən bu proses, yəni ermənilərə cəsəd axtarışlarına qadağa qoyulması ilə əlaqədar məlumatın yayılmasının rəsmi səbəbləri heç bir tərəfdən açıqlanmır. Statın sonu. Hərbi ekspert hesab edir ki, birgə monitoring qrupunun fəaliyyətə başlaması ilə gələcəkdə bu tipdən olan anlaşılmazlıqların qarşısı daha operativ şəkildə alınacaq. Milli Məclisin bugün keçirilən plenar iclasında həmçinin Azərbaycan Respublikası hökuməti ilə Türkiyə Respublikası hökuməti arasında qarşılıqlı olaraq vizadan azad etmə haqqında 25 fevral 2020-ci il tarixində Bakı şəhərində imzalanmış sazişə dəyişiklik edilməsi haqda Azərbaycan Respublikası hökuməti ilə Türkiyə Respublikası hökuməti arasında bir sayılı protokolun təsdiq edilməsi barədə qanun layihəsi müzakirəyə çıxarılıb. Sənəddə Azərbaycana səyahət edən Türkiyə vətəndaşları üçün vizadan azad səyahət çərçivəsində etibarlı sərhəd keçmə sənədlərinin siyahısı müəyyənləşib. Həmin sənədlər aşağıdakılardır. Türkiyə Respublikasının diplomatik pasportu, Türkiyə Respublikasının xüsusi pasportu, Türkiyə Respublikasının xidməti pasportu, Türkiyə Respublikasının vətəndaşının şəxsiyyət vəsiqəsi, Türkiyə Respublikasının dənizçinin kitabı, hava gəmisi heyətinin səyahət sənədi, qatarlar və lokomotiv heyətinin səyahət sənədi və ya müvəqqəti pasport. Qanun layihəsi müzakirədən sonra səs verməyə çıxarılaraq qəbul edilib. Azərbaycanın başının üstündə bir kabus əmələ gəlib, o da Tarif Şurasıdır. Heç kim bilmir ki, orada kimlər var. Bu sözləri bugün Milli Məclisin plenar iclasında deputat Tahir Kərimli səsləndirib. O deyir ki, bir də görürsən ki, Tarif Şurası qiymətləri qaldırır. Heç kim də cəmaatın qabağına çıxıb hesabat vermir. Bütün işlər qalır deputatın üzərində. Tarif Şurası hansı hüquqla insanların rifahının
yaxşılaşdırılmasını poza bilər deyə deputat bildirib. O həmçinin əlavə edib ki, təcili sürətdə tarif şurası ləğv edilməlidir. Stat, mənə elə gəlir ki, təcili olaraq tarif şurasını ləğv etməliyik. Biz heç bilmirik ki, nə vaxt bahalaşma olacaq. Prezidentin gördüyü işə bu qədər kölgə salmaq lazım deyil. Statın sonu. Bugündən Azərbaycanda bütün təhsil müəssisələrində tədris və təlim-tərbiyə prosesinin əyani formada təşkili bərpa olunur. Fevralın 1-dən əyani tədris Bakı, Sumqayıt və Abşeronda həftədə 3 dəfə, digər rayon və şəhərlərdə isə 4-5 dəfə keçiriləcək. Qalan günlər şagirdlər distant formada tədrisi davam etdirəcəklər. Şagirdlər məktəbə daxil olarkən onların temperaturu yoxlanılacaq və səhhətində hər hansı narahatlıq olacağı təqdirdə təcrid otağına yönləndiriləcək. Azər Xalçı Açıq Səhmdar Cəmiyyətinin idarə heyətinin həbs edilən sabiq sədri Vidadim Muradov Azərbaycan Milli Elmlər Akademiyasındakı Arxeologiya və Etnografiya İnstitutunun Xalçışunaslıq sektorunun müdiri vəzifəsindən də çıxarılıb. Həmçinin həmin sektor ləğv edilib. Xatırladaq ki, Vidadim Muradov yanvarın 9-da həbs edilib, ona Cinayət Məcəlləsinin 179.4, 308.2 və 313-cü maddələri ilə itham elan edilib. Daha sonra yanvarın 10-da Prezident İlham Əliyev onu Azər Xalçı Açıq Səhmdar Cəmiyyətinin İdarə Heyətinin sədri vəzifəsindən azad edib. Ermənistanın Milli Təhlükəsizlik Xidməti Müdafiə Nazirliyinə köhnə və yararsız artilleriya mərmilərinin tədarükündə ittiham olunan biznesmen David Qalstiyanı saxlayıb. David Qalstiyan xaricdə qeydiyyatdan keçirilmiş şirkətin şura sədri olaraq xüsusilə külli miqdarda vəsaiti mənimsəmək məqsədi ilə Müdafiə Nazirliyi ilə 1983-1986-cı ildə istehsal edilmiş artilleriya mərmilərinin tədarükü barədə müqavilə bağlayıb. Amma əslində 1977-ci ilin istehsalı olan köhnə mərmilər tədarük edilib. Bu mərmilər Ermənistan tərəfinin uğursuzluqlarına səbəb olub, tədarükçü isə bundan 1 milyon dollardan çox vəsait qazanıb. Eyni zamanda qeyd edilir ki, Milli Təhlükəsizlik Xidmətində Müdafiə Nazirliyinə tədarük zamanı korrupsiya mexanizmlərindən istifadə edilməklə yol verilmiş sui-istifadələr haqda digər cinayət işləri də araşdırılır. Ermənistan müxalifəti dəfələrlə bildirib ki, Müdafiə Nazirliyi köhnə və ya yararsız hərbi texnika alır. Bu zaman satın almalar Müdafiə Naziri David Tonayanın biznes ortağı olan Qalsiyan vasitəsilə həyata keçirilir. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.